Salam əziz dostlar, bugün sizə yeni bir televiziya kanalı haqqında məlumat vermək istəyirəm. Bu kanal bizim dostumuzun kanalıdır. Kanalın baş redaktoru Mədədzadə Rəşiddir, Rusiyada yaşayır. Rusiya Jurnalistlər İttifaqının üzvüdür. Deməli, kanalın adı Prizma TV yazırsınız. Latin hərflərindən və yaxud kiril hərflərindən Prizma TV. Bu kanal bizim dostumuzun kanalıdır, bizim kanalımızdır. Deməli, kanalda əsas yemək reseptləridir. Burada çox sayılı yemək reseptləri var. Azərbaycan mətbəxi, dünya mətbəxi və s. Çoxlu şirniyyatlar. Gördüyünüz kimi özbək plovu, türk mətbəxi, dünya mətbəxi, profiterol, plambir dondurması, tortlar, lahmacun, Azərbaycan yeməkləri, məsələn, buğlama, çoxlu salatlar var. Gördüyünüz kimi yemək çeşidləri zəngindir. O cümlədə məsələn ekler, şah plov. Yəni burada çox sayılı yemək növləri var. Məsəl üçün bir dənəsinə açaq baxaq. Tutaq ki, şah plovun hazırlanması. O cümlədən kanalda maraqlı videolar var. Məsəl üçün Azərbaycan bayrağına həsr olunmuş 5100 kilo, 5100 metr, yani 5 kilometre uzunluğunda olan videonun mənim fikrimcə sizin için maraqlı olacaktır. 5100 metr uzunluğunda Azərbaycan bayrağının tanıdılması. Gördüğünüz gibi çok mühteşem bir bayrağımız. Bundan yanaşı çoxlu müziklər var. Burada məsəl üçün bayrağa ait bir musiqi var. Gülyan Ağməmmədovanın. Bundan başqa muğamlar. Məsəl üçün oxuyan Daşqın Göyüşov. Ağdamlı muğam ustası Arif Babayevin tələbəsi var. Gözəl muğamları var. Və yaxud Novruz Novruzunun gözəl mahnıları var. Gəl. Yenə gəl. Yəni burada musiqi növləri də çoxdur. Sizi maraqlı musiqilər gözləyir. Məsələn, Aygün Rüzayevin burada yaxşı mahnıları var. Aşıq mahnıları, saz ustaları. Meyxanalar var. Məsəl üçün tanınmış meyxana ustaları, İntiqam, Ehtiram qardaşları, Ramin qızı, onların ifasında gözəl müqam musiqilər var. Məsəl üçün Vətən haqqında gözəl bir mahnısı var. Gözəl
Salam əziz dostlar, sizi Prizma televiziyasında xoş gördük. Bildiyiniz kimi Prizma televiziyası Moskvada fəaliyyət göstərir. Bu məqsədlə mən metro, yəni təxminən burada baxaq. Evet, başka bir vloga baxaq. Dəcərin qiymətinə baxaq. 2200-dən başlayır. Salam əziz dostlar. 2-ci ilin məlumatına görə 321 milyard rubldan çoxdur. Yəni təxminən 4 milyard dollardan daha çoxdur. İçində bir çox tanınmış brendləri təmsil edir. Sahibi Qusseriyevin markasıdır. Qusseriyevə aid olan bir markadır. Buyurun tanış olaq. Videolar çoxdur.
Mənə də gəlir ki, maraqlı olacaqdır. Əziz dostlar, siz də baxın, abunə olun. Sağ olun, hamıya təşəkkür edirəm. Sağ olun.